Yarışmaya hazırsınız uşaqlar? Bəli. Başlayaq. Əziz, sahə vahidləri hansılardır? Sahə vahidləri kvadrat millimetr, kvadrat santimetr, kvadrat metr, ar, hektar, kvadrat kilometr. Əlam. Bəs uzunluq vahidləri hansılardır? Millimetr, santimetr, desimetr, metr, kilometr. Afərin. Yaxşı. Bəs əziz, ölçü və kütlə vahidləri hansılardır? Kütlə vahidləri qram, kiloqram, sent, ton. Qram, kiloqram, sent, ton. Bəs zaman vahidləri hansılardır? Əziz, zaman vahidləri hansılardır? Saniyə, dəqiqə, saat, sutka, həftə, il, ay, il, əsr. Deməli, Hüseyn yerində əyləşir, Əziz bizimlə davam edir. Yarışmamıza xoş gəlmisiniz. Perimetr nədir, Əziz? Perimetr tərəflərin cəmi demişdir. Tərəflərin uzunluqları cəmi. Hansısa fiqurun, deməli, tərəflərinin uzunluqları cəmi deməkdir. Perimetri necə tapırıq? Düzbucaqlının perimetrini necə tapırıq? Belə. Düzbucaqlının perimetrini necə tapırıq? Məsələn, bir tərəfi 6-dır, bir tərəfi 9-dur. Onun perimetrini necə taparıq? 6-nı vuracaq 2-yə, üstə gəlmə qoyacaq, sonra 9-u vuracaq 2-yə. Onları 6-nı vuranda 2-yə 12, 9-da 2-yə vuranda 18 edir. Sonra da toplayacaq. Sonra toplayacaq və bir yerlikdə 30 edəcək. Deməli, dəniz yerində əyləşir, Əli bizimlə davam edir. Yarışmamıza xoş gəlmisiniz. Sahəni necə tapırıq, Leyla? Sahəni en uzunluğa vurmaqla tapırıq. Yəni ki, A vurulsun B. Afərin. Yaxşı. Şəkilçilər neçə yerə bölünür, Rıza? Neçə yerə bölünür? Belə olaraq növləri olaraq Yəni quruluşuna görə. 3 yerə. Hansılardır? İki cür yazılanlar, 4 cür yazılanlar. Leksik və qrammatik şəkilçilər. Leksik və qrammatik şəkilçilər olmaqla 2 yerə bölünür. Leksik şəkilçilər hansı şəkilçilərdir? Leksik şəkilçilər Leksik şəkilçilər hansı şəkilçilərdir? düzəltmə. Hər iki yoldaşımızı alqışlayırıq, yerində əyləşir hər ikisi də. Leksik şəkilçilər nə idi? Yəni söz düzəldici şəkilçilər nəyə deyilir? Bir sözdən yeni bir söz yaradır. Bir sözdən yeni bir söz əmələ gətirən şəkilçilərə leksik şəkilçilər deyilir. Bəs qrammatik şəkilçilər? Qrammatik şəkildə mən bir söz düzəldə bilmirlər. Mənim qrammatik şəkillər sözün formasını dəyişir. Formasını dəyişir. İsmail bizimlə davam edir, Məryəm yerində əyləşir. Səmallarlar necə şəkilçilərdir? Leksikli, qrammatik. Leksik şəkilçilərdir. Yaxşı, bir dəqiqə gözlə. Çı, ti, tu, tü necə şəkilçidir? Zeynəb, leksikli, qrammatik. Hər iki yoldaşımızı alqışlayırıq, yerində əyləşir. Larlər leksik şəkilçi deyil, qrammatik şəkilçidir. Çı, ti, çı üstü 4 isə qrammatik deyil, leksik şəkilçidir. Yaxşı. Ancaq sözü. Pəncərəni bağlayın bir dəqiqə, zəhmət olmasa səs gəlməsin. Ancaq sözü cümlədə nə zaman, hansı nitq hissəsinə aid olur? Ancaq. Həm bağlayıcı, həm də ədat. Nə vaxt bağlayıcı ola bilər, nə vaxt ədat ola bilər? Bağlayıcı olanda ancaq sözü həm amma, həm də lakin sözü əvəz edə bilər. Amma bağlayıcı olduqda yalnız sözü ilə əvəz oluna bilər. Yəni yalnız sözü ilə qəşəng, yaxşı. Çox sözü cümlədə nə vaxt isim olur?
Özündən sonra say gələndə, Nə vaxt say olur? özündən sonra isim gələrkən say olur. Bəs nə vaxt ədad olur? Özündən sonra sifət gələrkən, Bəs nə vaxt zərf olur? özündən sonra hərəkət bildirən söz. Hərəkət bildirən sözlər gələrsə zərf olur. Bir dənə nümunə deyə bilərsən? O çox çalışqan uşaqdır. O çox çalışqandır. Burada çox çalışqandır. Nədir burada? Həmə say. Saydır ya zərifdir? Həmə zərfi hərəkət. Zərifdir. Hərəkət bildirir. Yaxşı, bir dənə də saya uyğundur. Məktəbin həyatında çox uşaq var. Məktəbin həyatında çox uşaq var idi. Hər iki yoldaşımızı alqışlayırıq, oyunumuza davam edirlər. Azərbaycanda operanın əsasını kim qoymuşdu? Bir-bir danışaq. Üzeyir Hacıbəyli. Hansı əsəri ilə? Leyli və Məcnun. Xəmsə nə deməkdir? Xəmsə beşlik. Xəmsəyə daxil olan əsərlər hansılardır? İşgəncə nalə. Başdan deyək, əvvəldən deyək. Sir, Misirə xəzinəsi. İşgəncə. Sirlər xəzinəsi. Yaxşı hardan gəldi deyin, ardıcılığı sonra öyrənərsiniz. Sirlər, Sirlər xəzinəsi, İşgəncə nalə, Leyli və Məcnun, Yeddi Gözəl, Xosrov. Xosrov və Şirin. Nura bizimlə davam edir, Zəhra yerində əyləşir. Xoş gəlmisiniz. Cümlənin neçə üzvü var? Cümlənin Üzvü var. Səncə cümlənin neçə üzvü var? Mənim 5. 5 üzvü var. Hansılardır? Mənim cümlənin 5 üzvü var. Onlardan da biri Birinə də ardıcıllıqla dedi. sual cümləsi, nidana sual. Hər iki yoldaşımızı alqışlayırıq, yerində əyləşir. Cümlənin neçə üzvü var? 5 üzvü var. Hansılardır? Sual cümləsi, nida. Hər iki yoldaşımızı alqışlayırıq, yerində əyləşir. Mən deyə bilərəm. Cümlənin neçə üzvü var? 5 üzvü. Təyin tamamlıq zərfi. Mübtəda xəbər təyin tamamlıq zərfi. Mübtada xəbər baş üzvlərdir. Təyin tamamlıq zərflik ikinci dərəcəli üzvlər. İsmin neçə halı var? 6. Hansılardır? Ağlıq gəlib, yönüş təsirli, gəldi, qısmı. Əla. Hər iki yoldaşımızı alqışlayırıq, oyunumuza davam edir. Yarışmamıza xoş gəlmisiniz. Yaxşı. Mübtada nə bildirir və necə təyin edirik? Mübtəda Hansı suala cavab verir? mübtəda kimdən, kimdən sualına cavab verir, altına bir dənə düz xətt çəkilir. Düz xətt çəkirik. Bəs xəbər? Xəbər müəllimə fe'li, yəni nə etdi, nə edir, nə edəcək, altından 2 xətt çəkilir. Xəbərlər neçə cür olur? 2. Hansılardır? Fe'li sifət, ismi sifət. Fe'li xəbər, ismi xəbər. İsmi xəbər. Fe'li xəbər, bir də ismi xəbər. Hər iki yoldaşımızı alqışlayırıq, oyunumuza davam edir. Təkrar sizi görməyimə şadam. Yaxşı. Dedi, cümlənin 5 üzvü var, düzdür? Mübtada xəbər əvvəl gəlir, yəni baş üzvlərdir. Təyin, tamamlıq, zərflik ikinci dərəcəli üzvlərdir. Yaxşı. Yaxşı. Siz deyin, köməkçi nitq hissələri hansılardır? Köməkçi nitq hissələri qoşma, bağlayıcı, ədat, modal, bir də nida. Nida. Bəs əsas nitq hissələri? Əsas hissələri. Bəs əsas nitq hissələri? İsim, sifət, say, fe'l, zərf, əvəzi. Hər iki yoldaşımızı alqışlayırıq, Aysel yerində əyləşir. İsim nə bildirir? İsim ad bildirir. İsim nəyə deyilir? İsim əşyanın adını bildirən əsas nitq hissəsinə isim deyilir.
Hər iki yoldaşımızı alqışlayırıq. Əli yerində əyləşir. İsmail bizimlə davam edir. Bəs sifət nəyə deyilir? Sifət əşyanın formasını, Bəs sifət nə? Əşyanın əlamətin və keyfiyyətini bildirən əsas nitqi hissəsinə sifət deyilir. Hər iki yoldaşımızı alqışlayırıq. Leyla yerində əyləşir. Orxan bizimlə davam edir. Bəs feil nəyə deyilir? əşyanın hərəkətini bildirən əsas nitqi hissəsinə feil deyilir. Bəs zərif nəyə deyilir? Zərf əşyanın yerini, tərzini, zamanını bildirən əsas nitqi hissəsinə zərf deyilir. Hər iki yoldaşımızı alqışlayırıq. Oyunumuza davam edir. Feilin neçə zamanı var? 3 zaman. Hansılar? Keçmiş zaman, indiki zaman, gələcək zaman. Keçmiş zaman nə bildirir Mirəli? Keçmiş zaman keçmişdə baş verdiyini bildirir. Hadisələrin Keçmişdə keçmişdə baş verdiyini bildirir. Şəkilçisi hansıdır? Şəkilçisi mənmə. Dı, du. Məsələn, bir dənə də nümunədir. Yatdı. Yatdı. İndiki zaman İndiki zaman hərəkətin indi baş verdiyini göstərir. Onun şəkilçisi ır-rürdür. Məsəl üçün yatır, oynayır, durur. yaxşı. Hər iki yoldaşımızı alqışlayaq, oyunumuza davam etsin. Cümlə nəyə deyilir Əli? Cümlə söz və söz birləşməsindən yaranan Yoxu qaydası var axı, yazmışıq, öyrənmişik, keçmişik. Əziz nəyə deyilir? Etmiş bir fikri ifadə edən sözə və söz birləşməsinə cümlə deyilir. Hər iki yoldaşımızı alqışlayırıq, Əli yerində əyləşir. Əziz bizimlə davam edir. Cümlənin neçə növü var? Mənmə 4. 4 növü var. Bayaq qarışdıran uşaqlar cümlənin növü, amma üzvləri deyəndə o başqa, cümlə üzvləri başqa, növü 4 növü var. Hansılardır? əmr cümləsi, sual cümləsi, nəqli cümlə, nida cümləsi. Əla. Əmr cümlə nəyə deyilir? Hər hansı bir insana əmr verəndə əmr cümləsini Yol qaydasını yazmışdıq axı, tərifi var onun. İstək, istək, əmr, Arzu. xahiş, arzu kimi sözlərdə istifadə edəndə əmr cümləsi adlanır. yaxşı. Orxan, çox mənalı sözlərlə homonimlərin fərqi nədir? Demək, çox mənalı sözlər müxtəlif nitq hissələrinə eyni nitq hissəsinə aid olur. Homonim sözlər isə müxtəlif nitq hissələrə aid ola bilir. Ya tam almadım axı cavab. İsmail fərqi nədir? Mənim çox mənalı sözlər sözlər həqiqi mənada Hər iki yoldaşımızı alqışlayırıq, yerində əyləşir. Çox mənalı sözlərlə homonimlərin fərqi. çox mənalı sözlər eyni nitq hissəsinə aid olur. Homonimlər isə müxtəlif nitq hissəsinə aid olur. Həm eyni nitq hissəsinə də aid ola bilər, müxtəlif nitq hissəsinə də aid ola bilər. Fərqi budur. Kök nəyə deyilir? Hər iki yoldaşımızı alqışlayırıq. Fatimə yerində əyləşir, Leyla, Nuray bizimlə davam edir. Kök nəyə deyilir? Bir şəkil kök nə deyilir? Buyur. Ayrılıqda işləyə bilər, müstəqil suallarına cavab verilir. Hər iki yoldaşımızı alqışlayırıq. Rahal yerində əyləşir. Bizimlə Mirəli davam edir. Ayrılıqda işlənə bilən, leksik məna ifadə edə bilən hissəsinə kök deyilir. Yaxşı. Nizami Gəncəvinin əsl adı nədir? İlyas. İlyas. Nizami Gəncəvi hardan anadan olub? Hardan anadan olub? Bəzdədə. Mənə deyim, Gəncədə. Gəncədə. Deməli, qalibimiz oldu buradakı Mirəli. Yarışmamızın qalibi oldu Mirəli.
Alqışlayın. Əyləşin.